أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إن الذين لا يرجون لقاءنا ورضوا بالحياة الدنيا واطمأنوا بها والذين هم عن آياتنا غافلون أولئك مأواهم النار بما كانوا يكسبون. إن الذين آمنوا وعملوا الصالحات يهديهم ربهم بإيمانهم تجري من تحتهم الأنهار في جنات النعيم دعواهم فيها سبحانك اللهم وتحيتهم فيها سلام وآخر دعواهم أن الحمد لله رب العالمين. ولو يعجل الله للناس الشر استعجالهم بالخير لقضي إليهم أجلهم فنذر الذين لا يرجون لقاءنا في طغيانهم يعمهون. صدق الله العلي العظيم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الصلاة والسلام على سيدنا ونبينا أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى آله الطيبين الطاهرين المعصومين. اللهم كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا
ودليلا معينا حتى تسكنه مرضك طوعا وتمتعه فيها طويلا. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Allah'a sonsuzlarla həmd olsun, mübarək və əzəmətli ayı yaşayırıq. Bu ayın feyzindən, rəhmətindən, bərəkətindən istifadə edirik. Həqiqətən insan Allaha necə təşəkkür eləsin, necə çox sağ ol desin. Bu ay üçün, bu paklıq ayı üçün, bu təharət ayı üçün necə Allaha həmd səna eləsin ki, bu nemətin şükrünə əda etmiş olsun. İnsan acizanə bu böyük nemətin müqabilində bilmir neynəsin. Ramazan ayı yaxşı bir fürsətdir. Ona görə ayələrə əsasən, hədislərə əsasən Ramazan ayı fürsət ayı kimi qeyd olunur. Elə bir fürsət ki, bu fürsətdən istifadə edib insan Allaha çata bilər. Və bu ay çox böyük və dəyərli bir fürsətdir. İnsan bu ayın qədir qiymətini bilsə və ondan düzgün istifadə edə bilsə, bu ay Allahla daha çox tanış olacaq, Allaha daha yaxşı mərifət əldə eləyəcək. Və bu ay yaxşı bir fürsətdir ki, özümüzü düzəldək, nəfsimizi islah edək, tərbiyə edək və mənəvi cəhətdən yüksək bir məqama, rütbəyə sahib olaq. Məhz bu ayda, bu Ramazan ayında bu deyilənlər mümkündür. Çünki bu ayda, bu Ramazan ayında bu şeylərə çatmaq şəraiti var. Əgər insan Ramazanın qədrini bilməzsə, başa düşməsə, böyük bir sərmayəni əldən vermiş olar. Bizim 11 ayımızı öz öhdəsinə götürən, bizi digər aylara salamat varid eləyən, çıxaran məhz mübarək Ramazan ayıdır. Əgər anlamasaq, başa düşməsək bu ayın əzəmətini, bu ayın qədir qiymətini bilməsək, böyük bir sərmayəni əldən vermiş olarıq. Bu ay, bu mübarək ay insanın ruhunun dirçəldiyi bir aydır. Qəlbinin saflaşdığı bir aydır. İradənin möhkəmləndiyi bir aydır. Bu ay insan bütün boşluqlarını, bütün Allaha bəndəçilik yolunda etdiyi səhlənkarlıqları, süstlükləri həll edəcək qüdrətə sahibdir ki, bu ayda, bu ayın vasitəsilə bu kimi mənəvi məsələlərimizi həll edə bilərik. Əziz möminlər, oruc yalnız və yalnız yeməkdən, içməkdən çəkinmək anlamında deyil. Həqiqi oruc odur ki, bu ay insanın gözünü, qulağını, dilini, bədən əzalarını, bütün varlığını günahdan qorumaq ayıdır. Bu ay elə bir aydır ki, sənin bütün vücudunu təlim, tərbiyə dəstgahına salır. Sənin bütün vücuduna hakim olur. Dili harda danışmalısan, nəyi danışmalısan, nəyə baxmalısan, nəyə baxmamalısan, nəyi eşitməlisən, nəyi eşitməməlisən. Sənə bu ay bütün gözəllikləri verir. Başa salır ki, günahla necə mübarizə apara bilərsən.
Ramazan insan üçün bir məşq ayıdır. Bir tərbiyə dövrüdür ki, bu bir ayda biz bu məşq və tərbiyə dövrünü keçirdirik. Əgər bu təlim tərbiyəni yaxşı mənimsəyə bilsək, digər aylarda ləzzətli, xoşbəxt, saadət əhlinin keçirdiyi həyatı keçirdəcəyik. Bu ayda bizim digər aylarda eləyə bilmədiyimiz yüksək məsələləri həll edirik. Gecə namazına dururuq. Sübh əzanından qabaq dururuq ki, çox mühümdür. Sübh əzanından öncə insanın oyaq olması. Ramazan ayı bu məsələni bizə verir ki, sübh əzanından öncə Allahın işi gücü sənin imsakda nəsə yeməyin deyil. Allahın işi gücü budur ki, o imsak vaxtı, gecə yarısı, sübhdən öncə elə bir həssas bir vaxtdır ki, zamandır ki, saatdır ki, orada qəlbin oyaq olan vaxtıdır, fitrətin oyaq olan vaxtıdır. İnsan əgər o həmən anların, saatların qədrin bilsə, başa düşə bilsə, onda gözəl bir məna və ab-hava yaranacaq. Ramazan ayı bu şeyi bizim üçün həll eləyir ki, sən elə tək Ramazan ayı üçün bu gecənin müəyyən bir saatında oyaq olmağın ehtiyac deyil. Ramazan ayı sənə təlim, tərbiyə verir, sənə məşq elətdirir ki, digər aylarda da sübh əzanından öncə o həmən fəzilətli gecənin, o vaxtın anında oyaq olasan, Allahla razı niyaz eləyəsən, Allahın huzurunda durasan. Bəli, Ramazan bizim ruhumuzu inkişaf elətdirir, bizim ruhumuzu tərbiyə elətdirir. İşi gücü sənsən, mənəm. Yoxsa imsakdan iftara qədər o maddi şeylərin yeyilməməsi, yemək, içmək falan, bu şeylərdən bizi qadağan elətdirməsi Allahın qəsdi, hədəfi o deyil. Allahın hədəfi sənin o ac olan ruhunun ehtiyaclarını qabartmasıdır. Ruhunun ehtiyaclarını anlayasan, başa düşəsən. Görəsən ki, bu ruh nə qədər acdır, nə qədər ehtiyaclıdır Allaha. Allaha can atır, Allaha qovuşmaq istəyir. Amma sən onu həbs eləmsən. Sən onun ehtiyaclarını vermirsən. Bu Ramazan ayı gəlib bu məsələləri bizə, bu ciddi məsələləri bizə aşılasın, bizə başa salsın. Nəfsə hakim olmaq Ramazan ayı gəlib bizə başa salsın. Və insanın istəklərini necə kontrol eləməlisən? Hətta halaldan belə olsa, halalın da müəyyən hədləri var. Yemək, içmək, əylənmək, xərcləmək, hər cəhətdən yatmaq. Halal şəhvət olsa belə, Allah bu mübarək ayın vasitəsilə bizə o nəfsin məhdudiyyətlərini başa salır. Ki, nə qədər lazımdır. Yəni, bu nəfs elədir ki, bunun başına sığal çəkdikcə bu doymur, bu istəyir. Amma nəfsi kontrol eləyəndə, nəfsə qadağalar qoyanda, nəfsin istəklərinə 5 istəyindən 2-sinə yox deyəndə bu nəfs sınır, bu nəfs yoxu başa düşür, anlayır. Nəfsi də gərək biz bu Ramazan ayında tam Allahın istədiyi kimi təlim, tərbiyə eləyək. Və Ramazan ayında bu çox yaxşı bir fürsətdir ki, nəfsimizi təlim, tərbiyə edək. Nəfsimizi o istəklərdən azad eləyək. Əgər bu xüsusiyyətləri Ramazandan sonra da davam edərsə, deməli, insan bu aydan düzgün faydalanmış olur. Əgər biz növbəti ayda öz həva həvəslərimizə, istəklərimizə müəyyən bir hədd qoya biliriksə, müəyyən qadağaları qoya biliriksə, o yoxları başa sala biliriksə, nəfs Ramazan ayında
kontrol olunan o bir aylıq proqramla gedibsə, növbəti ayda da bunu davam elətdirə biliriksə, deməli biz Ramazan ayının o günlərindən yaxşı istifadə edənlərdən olmuşuq. Ramazan ayı özünü tərbiyə məktəbidir. Kim bu Ramazan ayına, bu sinifə, bu məktəbə, bu universitetə daxil oldusa, gərək bu məktəbin əlaçısı olsun. Yəni Allahın istədiyi bir hədəf ki var, tam ruhun paçlanmalıdır, qəlbin təharət tapmalıdır, ruhun həqiqətlərə açıq olmalıdır. Hədəf budur, Allaha qovuşmalısan, fovzul əzmə çatmalısan, əzəmətli bir qurtuluşa çatmalısan. Ramazanın hədəfi budur. Bunun üçün səy eləməlisən. Ramazan ayı bir növ insanın üzərində yeni bir kimlik yaratmağıdır. Artıq sən Ramazan ayında sıfırdan başlayırsan, bünövrədən başlayırsan özünü qurmağa, özünü inkişaf elətdirməyə, özündəki olan istedadları tanımağa, özündə olan mənəvi istedadları çiçəkləndirməyə. Özün özünə gizlin idin. Öz həqiqətlərin, özündə yatan o ilahi əsrar, sirlər gizlin idi. Amma indi Ramazan ayının vasitəsilə özün özünə açılırsan. Özün özün üçün artıq bir ilahi əsrara çevrilirsən. Öz varlığın üçün artıq xoşbəxtçilik keçirdirsən. Ramazan ayında da insan özünə nə qədər diqqət eləsə, nə qədər öz üzərində işləsə, təlim-tərbiyə cəhətindən, artıq insan özünü, belə deyim də, öz həqiqətlərini aşkar eləyəcək. Bu ayda insan öz daxilinə yol tapmalıdır. Öz fitrətinə yol tapmalıdır. Ağıl çiçəklənməlidir. Ağıl yaxşını yox, daha yaxşını seçim eləməlidir. Artıq bu ayda bizim idarə edici qüvvəmiz, fitrətimiz, ağlımız olmalıdır, vəhy olmalıdır, ilahi övliyalar olmalıdır. Onlar bizi idarə eləməlidir. Onlar bizim ruhumuzun o incə və zərif nöqtələrinə toxunmalıdır. Onların ixtiyarına qoymalıyıq özümüzü. Bu Ramazanın işi gücü budur. İşi gücü budur. Bu mübarək Ramazan ayında insan öz daxilinə baxmalı. Özündə olan nöqsanları tanımalıdır və o nöqsanları islah etmək üçün çalışmalıdır. O nöqsanları aradan qaldırmalıdır. Qəlbi xəstəliklər, təkəbbürlükdən, həsəddən, riyadan, kin-küdurətdən, bütün bu rəzilə xüsusiyyətlərdən özünü təmizləməlidir. Fürsətdir. Bu ayda mümkündür. Bu ayda mümkündür. Ramazan ayı insana öyrədir ki, o sadəcə maddi varlıq deyil. Onun bir həqiqi bir kimliyi var, həqiqi bir varlığı var ki, o da qəlbdir, ruhdur. Bu ruh qidalanmağa ehtiyaclıdır. Bu ruh kamal dalayıcadır. Bu ruh sevmək istəyir, məşuq axtarır. Bu ruhun ehtiyacı zikirdir. Zikrullah da Allah yadıdır. Bunun dalıcadır. Və Allah Taala bu bir ayda oruc vasitəsilə bu ehtiyacları bizə şiddətli şəkildə göstərir və hiss elətdirir. Bizə hiss elətdirir ki, sənin ruhun nəyə ehtiyaclıdır? Sənin ruhunun can atdığı şey nədir? O ki, biz ayədə oxuyuruq, Quran-ı Kərimdə Allah Taala buyurur: "Ala bi zikrillahi tatma'innul qulub." Allahı zikr eləməklə qəlblər aramlıq tapar. Və hər bir oruç tutan, əlbəttə ki, orucun həqiqətini anlayan, tək elə imsaqdan iftara qədər ac qalandan getmir söhbət. Oruca
bu oruçluğa, bu zikrə, münacata diqqət edən insanların hər biri başa düşür ki, bəli, Ramazan ayında insanın qəlbi, ruhu o zikrə açıqdır. Allahı yad eləmək, o zikri dərhal qəlbdə öz təsirini qoyur. Baxın, əzizlər, Allah insan kəmalına nə ehtiyacdırsa onu qoyubdur. Onu hazır eləyib ki, insan o şeylərin vasitəsilə kəmala çatsın. Və Ramazan ayı da insanın kəmala çatmaq üçün bir aydır ki, Allah o ayı 11 ayın sultanı qərar verib. 11 ayın şahıdır. Bu ay elə bir aydır ki, mənəviyyat ayı olaraq qeyd olunur. Ramazan ayı mənəviyyat ayıdır. Ramazan ayı insanın təlim-tərbiyə ayıdır. Ramazan ayı o qədər mühüm aydır ki, baxın, mən bir hədis söyləyim əziz Peyğəmbərimizdən. Çox gözəl aydır. Çox gözəl aydır bu Ramazan ayı. Əziz Peyğəmbərimiz buyurur ki, Ramazan ayı inna lillahi maidətən, Allah bir dənə süfrə açıbdır ki, bir ay qərar veribdir ki, aleyhə mə lə aynun rəayd. Deyir, Allahın bu açdığı süfrəni heç bir göz indiyə qədər görməyib, dərk eləməyib. Bu fövqəladə bir süfrədir. Elə bir süfrədir ki, bu süfrənin əvvəli rəhmət, əvvəli bərəkət, ortası rəhmət, sonu isə məğfirətdir. Görün, süfrədə nə nemətlər qoyulub. Bir əməl eləyirsən ki, 1-ə 10 əvəz verir. Rəhmətdir, yerdən göydən yağılır. Nəfəsin ibadət, yuxun ibadət. Və sonu isə itqun minən nar, cəhənnəm odundan, atəşdən xilas olmaqdır. Əziz Peyğəmbərimiz buyurur ki, heç bir göz bu süfrədə, açılan bu süfrədə olan nemətləri görməyib, dərk eləməyib. Ardıca bu, və lə əzunun səmiət, heç bir qulaq bu barədə eşitməyibdir. Elə bir nemətdir. Baxın, behiş nemətləri haqqında Allah danışır. Huridən, almadan, bağdan danışır. Amma gəlir Ramazan ayında möminlər üçün açılan o süfrədə olan nemətlər deyir, nə bir göz görüb, nə bir qulaq eşitib. Bu qədər bu ay rəhmətül vasiədir, geniş rəhmətdir. Bəli. Və lə xatara alə qalbin bəşər. Deyir, bəşər nə qədər düşünə, onun qəlbindən belə keçməz bu nemətlərin həqiqəti. Lə yəq'udu aleyhə illə saimun. Deyir, amma belə bir süfrədə yalnız və yalnız oruç tutanlar əyləşir. Allahın qonaqları oruç tutanlardır, saimdir, oruç tutanlardır. Onlar əzizdir, onlar Allahın möhtərəm qonaqlarıdır. Allah onlara çox ehtiram edir. O qədər sevir onları. Allah onları sevdiyinə görə o süfrədə onlara yer verir. Duaytum ilə ziyafətillah. Allah sizi səsləyir öz ziyafət süfrəsinə. Amma biz getmirik ya. Allah özü aparır, bizi əyləşdirir o süfrədə. Bir süfrənin ki, sahibi Allah ola. Bir qonaqlığın sahibi Allah ola. O öz qonaqları ilə, o oruç tutanlarla necə rəftar eləyər? Nəvazişlə, rəhməti ilə, məğfirəti ilə onları ağuşuna alır. Mübarək Ramazan ayı olduqca əzəmətli aydır. Bu ayda çalışağın Allahın rəhmətini başa düşəyin.
Allahın o rəhməti ki, bizi necə bağışlayır. Ramazan ayı olduqca əzəmətli aydır. Əziz möminlər, bu ayın günlərini, saatlarını, gecələrini, gündüzlərini bərəkətli keçirdik. Yaxşı bir fürsətdə Allahla tanış olaq. Allahla bir əlaqə quraq. Allahı üzümüzdən küstürmüşük. Cəhalətimizlə, günahlarımızla. Bu aramızda olan soyuq münasibətləri düzəldək. Təqsiratımızı anlayaq. Allahın rəhməti ilə Allaha sığınaq. Allahdan üzrxahlıq diləyək. Dey ilahi, 11 ayı anlamadım, səni başa düşmədim. Sənin nəvazişini, rəhmətini görmədim. Qüdrətini, əzəmətini anlamadım. Amma bu ayda nə halda olsam da gəlmişəm. İstəyirəm səninlə daha yaxın bir münasibət quram. O səninlə aramda olan soyuqluğu aradan aparam. Tövbə ilə, münacatla, istiğfarla. Ramazan ayı yaxşı bir fürsətdir ki, təqva libasına bürünək. Ramazan ayının elə əsli hədəflərindən də biri budur ki, Ramazan ayının orucunun hədəfi budur ki, sənə təqva libası geyindirsin. Səni təqvalı eləsin. Ramazan ayında yaxşı bir fürsətdir ki, ilahi təqvamızı artıraq. Elə bir təqvaya sahib olaq ki, o təqva günahla bizim aramızda bir fasilə yaratsın. O təqva imkan verməsin ki, günaha doğru gedə bilək, günah edə bilək. O bütün dərdimiz budur da, hamının dərdi budur ki, iradəm zəifdir, təqvam zəifdir, imanım zəifdir. Yaxşı, əziz möminlər, Ramazan ayı gəlib bizim təqvamızı artırsın. Ramazan ayının işi budur ki, səndə elə bir təqva formalaşdırsın ki, artıq o təqva vasitəsilə bütün hadisələrdə Allahla olasın. Allahı hiss eləyəsən öz həyatında. Ona görə Ramazan ayı o qədər əzəmətli aydır ki, Quran hədisdə əziz Peyğəmbərimiz buyurur ki, "Ləv ya'lemul abdu ma fi Ramazan" Əgər bəndə başa düşsəydi, anlasaydı Ramazan necə bir aydır, "Ləvəddə ən yəkuna Ramazanus sənəh" deyir, bütün aylarının, bütün ilin hamısının Ramazan olmasını Allahdan istəyərdi. Deyərdi, ilahi, hamısı Ramazan ayı olsun. Ömrüm Ramazanla keçsin. Niyə? Çünki bu Ramazan ayında ilahi, sən daha çox xatırlanırsan, yad olunursan, zikr olunursan. Allah bu Ramazan ayında daha çox sən hiss olunursan. Sənin rəhmətin, sənin əzəmətin, sənin nəvazişin. Amma Ramazan ayını yaxşı keçirdənlər üçün, Ramazan ayını dərk eləyənlər üçün. Mən bir məsələni istəyirəm keçid alam və çox zəruri bilirəm bu məsələni sizlə bölüşməyi. Bu Ramazan ayında Quran oxumaqdır. Ramazan ayında Quran tilavət edilməsi, Qurana vaxt ayrılması, Quranla ünsiyyət tapmağımız çox mühümdür. Niyə? Çünki mütəal Allah məhz Quranın vasitəsilə Peyğəmbəri bu bəşəriyyətə göndərib, məbus eləyib. Elə bir kitab verib ki, ona o kitabın vasitəsilə Peyğəmbər insanlığı zülmətdən nura doğru dəvət edir. Yuxricuhum minəz-zulümati ilən-nur. Deyir, onları zülmətdən nura doğru çəkir. Və Quranın adlarından biri də nurdur, Furqandır, hidayət edəndir. Amma
bu Qur'anın bizim həyatımızda yeri olduqca boşdur. Biz Qurandan uzaq düşmüşük, biz Qurana çox da əhəmiyyət vermirik, onun ayələrinin oxuyub üzərində düşünmürük. Baxın, əzizlər, Ramazan ayında mütəal Allah bu ayda xüsusilə Qur'an vasitəsilə insanların qəlbinə yol tapır. Yəni, insanların o bərkimiş qəlbini, daşdaşmış qəlbini məhz Qur'an vasitəsilə yumuşaldır. O qəsabəti aradan aparır. Nə üçün hədislərdə deyilir ki, Ramazan ayında bir ay oxumaq, bir Qur'anı xətm eləmək qədərdir. Çünki bu Ramazan ayında digər aylarda, günlərdə belə bir təsirə malik deyil. Amma məhz Ramazan ayında Qur'anın bir ayəsi bu qədər savabı, əcri var və ruhda təsiri var. Diqqət eləyin, əziz möminlər. Allah Ramazan ayını bizə tanıdanda bu mübarək ayı oruc ilə tanıtmır. Demir ki, oruçluq filan. Orucla Ramazan ayını bizə tanıtmır. Allah Teala ayədə buyurur ki, şəhru Ramazan əlləzi unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydır ki, mən o ayda Qur'anı nazil eləmişəm. Qur'anla Ramazan ayını Allah Teala bizə tanıtdırır. Qur'anın vasitəsilə Allah Teala orucu bizə tanıtdırır. Birinci Allahın insanlığı, bəşəriyyəti çəkdiyi məsələ, yönəltdiyi məsələ Qur'andır. Ramazan ayı o aydır ki, Qur'an o ayda nazil olub. Baxın, əgər Ramazan ayında bir ayəni dərk eləyə bilsək, onu mərifətlə qəlbimizə həzm elətdirə bilsək, ruhumuza süzülə bilsə, o həqiqətləri anlaya bilsək, əbədi olaraq o ayə bizim həyatımızda dəyişiklik yaradar, bizi xoşbəxt eləyər, bizi ləzzətə çatdırar. Baxın, bir rəvayət söyləyim. Əziz Peyğəmbərimiz əyləşmişdi məsciddə. Deyir, bir nəfər daxil olur məscidə, bir ərəb gəlir Peyğəmbərə, deyir ki, ya Rəsulallah, mən istəyirəm Quran öyrənəm. Peyğəmbər yanında əyləşən səhabənin çiyninə əlini qoyur, deyir ki, məscidin müəyyən bir küncündə əyləş, bu kişiyə Quran öyrət. Deyir, həmən sahabə o həmən ərəblə, o kişi ilə gedir, ona Quran öyrədir. Biraz keçir, o həmən Quran öyrənən kişi məsciddən çıxır çölə. Deyir, səhabə gəlir Peyğəmbərin yanına, deyir, ya Rəsulallah, çox hövsələsiz adam idi. Çox hövsələsiz adam idi. Mən ona kiçik bir surə oxudum. Zilzal surəsindən oxuyurdu da, 7-8 ayədir. Deyir, o səbr eləmədi. Deyir, bu ayəyə çatıb oxuyanda ki, fəmən ya'məl misqalə zərrətin xayran yərə, fəmən ya'məl misqalə zərrətin şərran yərə. Hər kim zərrə qədər xeyir əməl görsə, onun mükafatını görəcək. Hər kim zərrə qədər pis əməl sahibi olsa, onun əvəzini görəcək, cəzasını görəcək. Deyir, bu iki ayəni oxudum. Deyir, o məndən soruşdu ki, bu oxuduğun Quran ayələridir. Dedim, bəli, bu oxuduğum Quran ayələridir. Deyir, o həmən kişi mənə dedi ki, ya Rəsulallah, mənə bəs elədi, mənə kifayət elədi və çıxdı, getdi. İndi baxın, görün, Peyğəmbər onun haqqında nə deyir? Peyğəmbər buyurdu ki, raca'a faqihən. Deyir, getdi, amma fəqih şəkildə anlamış, dərk eləmiş, mərifətlə getdi. Dinini öyrənib getdi, başa düşüb getdi. Baxın, əzizlər, bizim dinimizin
kökü Qur'andır. Və bu kitabın məbus olan, seçilmiş İslam Peyğəmbəri bu kitabın təlim tərbiyəsi ilə məşğuldur. Yəni insanlara bu kitabın vasitəsilə təlim tərbiyə eləyir. Və yüzəkkihim və yuallimuhumul kitabə vəl hikmə. Peyğəmbər nə edir? Allah onu seçib ki, insanları təlim tərbiyə eləsin. Nə ilə? Bu kitabın vasitəsilə. Onlara hikmət öyrətsin. Bu kitabın moizə və nəsihətini onlara başa salsın. Baxın, biz Qur'an oxuya gərək Qur'anın üzərində dayanaq, ayələrin üzərində dayanaq. Qur'anın bizə verdiyi mesajları anlayaq, öz həyatımızda tətbiq eləyək, nəticə əldə eləyək. O zaman Qur'anın bir ayəsi bəli, bizim həyatımızı, ömrümüzü dəyişə bilər. Necə ki, eynən o kişi kimi. 2 ayə oxudu, amma o 2 ayədən ömrünün axırına qədər dərs aldı, anladı, başa düşdü. Ramazan ayı da elə bir aydır ki, Qur'anın bahar ayı, Qur'anın baharı qeyd olunur. Baxın, Həzrət İmam Baqir əleyhissalamdan nəql olunan bir hədis var. Buyurur ki, likulli şeyin rabi, hər şeyin bir bahar vardır. Ardıca buyurdur. Və rabiul Qur'ani şəhru Ramazan. Qur'anın baharı Ramazan ayıdır. Qur'anın baharı Ramazan ayıdır. Görürsünüz, bahar fəslində görürsünüz, torpaq dirilir, ağaclar dirilir, təbiət canlanır. Ramazan ayında da Qur'anın insan ruhunda dirçəliş, həyat fəslidir, baharıdır. Ramazan ayında Qur'an daha çox bizim fitrətimizə, ruhumuza, ağlımıza yol tapa bilir. Çünki Ramazan ayında Qur'an nazil olub. Qur'anın nüzulu Ramazan ayında baş verib. Və bu Ramazan ayında qəlblər daha yumşaq və qəbul edici olur. Ona görə Mütəallı Allah Qur'anın nüzulunu, nazil olmasını məhz Ramazan ayında qərar verib. Çünki Ramazan ayında Qur'an daha yaxşı həzm olunur. Daha yaxşı təsirli olur. Və Qur'an o zaman bizim həyatımızda daha təsirli ola bilər ki, təfəkkürlə yanaşı olsun. Oxuduğumuz ayələrin üzərində düşünək. Bəs Ramazan ayı Qur'anla ünsiyyət ayıdır. Təfəkkür ayıdır, əməl ayıdır. Biz bu ayda oxuduğumuz Qur'an ayələrini təfəkkür eləyək və əməl eləyək. Mütləq görəcəyik ki, o ayələr bizim ruhumuzda necə bir dəyişiklik yaradır. Və əziz Peyğəmbərimizin Şəbaniyə xütbəsində xüsusilə Qur'an tilavətinə işarə etməsi bir daha Qur'anın nə qədər mühüm olduğunu bizə çatdırır. Məhz Ramazan ayında. Əgər biz bu Ramazan ayında Qur'anla yaxşı ünsiyyət qura bilsək, o bizim həyatımıza daxil ola bilsə, növbəti aylarda Qur'anla həmsəfər olacağıq. Qur'anla səmimi dost olacağıq. O bizim həyatımızda yenilik yaradacaq, nuraniyyət yaradacaq. Baxın, əziz Peyğəmbərimiz Şəbaniyə xütbəsində buyurur ki, mən təlafihi ayətə minəl Qur'ani kanə ləhu məsəlu əcri mən xataməl Qur'anə fi qayrihi minəşşuhur. Bu ayda, Ramazan ayında Qur'andan bir ayə oxuyan şəxsə digər aylarda Qur'anı tam xətm etmiş şəxsin savabı verirlər. Yəni Ramazan ayında bir ayə Qur'an tilavət eləmək, bir Qur'anı xətm etmək qədər əcri, mükafatı, savabı var. Yəni sənin ruhunda, qəlbində bir ayə oxumaqla bütövlüklə Qur'anın ayələri yer tapır. İndi təsəvvür eləyin də, bu bütövlükdə Qur'an bir qəlbdə yer tapa. O Qur'anın bütövlükdə əcrin, savabın, mükafatın
ruh əxs eləyə, qazana. Qəlb necə nuraniyyətə qərq olar? Qəlb necə mənəviyyatda olar? Və sonda Həzrəti Əli əleyhissalamın Nəhcül Bəlağədə xütbə 176-da Qurana olan diqqəti, Qurana olan bir mənada tövsiyəsi, sifarişi haqqında oxuyacam. Həzrət buyurur ki, وَعْلَمُ أَنَّ هَذَا الْقُرْآنَ هُوَ النَّاسِحُ الَّذِي لَا يَغَشْ. Buyurur ki, bilin ki, bu Qur'an xəyanət etməyən nəsihətçidir. Bu Qur'an nəsihət eləyir. Sizə olar olmazı başa salır. Sizi həm qorxuzur, həm müjdəliyir. Sizə həqiqətləri başa salır. Sizə həyatınızın ləzzətini, xoşbəxtçiliyini başa salır. Ki, necə ləzzətli yaşa, necə xoşbəxt yaşa. Elə bir nəsihət verəndir ki, onun nəsihətində xeyirdən başqa heç nə yoxdur. Onun kim nəsihətinə, öğüt nəsihətinə qulaq assa xeyir tapacaq. Ardıca buyurur ki, وَالْحَادِ الَّذ۪ي لَا يُضِلْ. Bu Qur'an hidayət eləyəndir, azdırmır. Ancaq və ancaq insanın hidayətini düşünür. İnsanın hidayət yönündə iş görür. Və bunun üçün öz bu kitabdakı ayələrlə insanları haqqa yönəldir. Ardıca buyurur, وَالْمُحَدِّسُ الَّذ۪ي لَا يَقْسِيبِ. Çox gözəldir. Yalan danışmayan natiqdir. Danışır, nəsihət eləyir, hidayət eləyir. Danışandır, söz deyəndə, amma doğru danışır. Bütün sözləri doğrudur. Yalan deyil. Ardıca buyurur ki, وَمَا جَالَسَ هَذَا الْقُرْآنِ. Allahu Ekber. Əhədun illə qamə anhu bi ziyadəti əv nuqsan. Deyir, elə bir kəs yoxdur ki, Qur'anla oturub dura, onunla həm söhbət ola, onunla yoldaş ola. Amma zərər görə. Onunla yoldaş olan, oturub duran ya hidayəti artıb, hidayət olub, ya da körluğu azalıb. Yəni, o Qur'andan ayrılan zaman hidayət olar. Körluğu aradan gedər. Yəni, o qəlbinin zülməti aradan gedər. Həzrət ardıca buyurur ki, ziyadətə fi hudən əv nuqsanə min amən وَعْلَمُ أَنَّهُ لَيْسَ عَلَى أَحَدٍ بَعْدَ الْقُرْآنِ مِنْ فَاقَهِ وَلَا لِأَحَدٍ قَبْلَ الْقُرْآنِ مِنْ غِنَى. Buyurur ki, Qur'andan sonra bilin, agah olun ki, Qur'andan sonra heç kəs üçün ehtiyac yoxdur və Qur'andan əvvəl heç kəs üçün zənginlik yoxdur. Yəni, Qur'an bizim həyatımızın bütün hadisələrini öz öhdəsinə götürür. Qur'an bizim həyatımızın əvvəlini, ortasını, axırını, əbədiyyatımızı, bütün hadisələri öz öhdəsinə götürür. Adicə Həzrət buyurur ki, فَاسْتَشْفُوهُ مِنْ أَدْوَائِكُمْ وَاسْتَعِينُوا بِهِ عَلَى لَأَوَّائِكُمْ. Qur'anı dərdləriniz üçün şəfa istəyin. Qur'an şəfadır. Qur'an bu qəlbin, ruhun şəfasıdır, dərmanıdır, müalicəsidir. Allahın hər bir günahkar üçün göndərdiyi resept, müalicə, dərman Qur'andır. Qur'anın öğüt nəsihətləridir. وَاسْتَعِينُوا بِهِ عَلَى لَأَوَائِكُمْ. Çətinliklərinizdə ondan kömək istəyin. Çətin ana düşəndə Qur'andan möhkəm yapışın. Qur'anın öğüt nəsihətinə əməl edin. Ona sığının. فَإِنَّ فِيهِ شِفَاءٌ مِنْ أَكْبَارِ الدَّاءِ. Buyurur ki, çünki onda ən böyük dərdin dərmanı var. Hansı dərdlər? Küfrün dərmanıdır, nifaqın dərmanıdır, azğınlığın dərmanıdır, sapqınlığın şəfasıdır.
Bir deyir. Huvel kufru ven nifaku vel gayy. Bütün bu xəstəliklərin dərmanı Qurandır. Fəsəlullaha bihi. Onun vasitəsilə Allahdan istəyin. Quranın vasitəsilə Allahdan istəyin. Və təvəccəhu ileyhi bihubbih. Quran sevgisi ilə yönəlin. Yəni, hər bir şeyə Quran sevgisi ilə üst tutun. Quran eşqi ilə. Və la təsəlu bihi xalqah. Onu məxluqatdan istəmək üçün vasitə etməyin. Çox gözəl kəlamdır Həzrətin. İnnehu ma təvəccəhul ibadu ilallahi bimislihi və aləmu ənəhu şafi'un müşəffə'. Həzrət buyurur ki, bəndələr Allah dərgahına Qurandan daha üstün bir vasitə ilə yönəlməmişlər. Allahın dərgahına ən böyük vasitə Qurandır. Quran vasitəsilə Allahın qapısına gedin. Onu şəfaətçi qərar verin. وَمَنْ نَحَلَ بِهِ الْقُرْآنِ يَوْمَ الْقِيَامَةِ صِدِّيقَ عَلَيْهِ. Buyurur ki, bilin ki, Quran şəfaət edən, şəfaəti qəbul olunan bir şəfaətçidir. Danışan və sözü təsdiqlənəndir. Haqqında şəfaəti qəbul olunar. Kimin əleyhinə danışsa, onun əleyhinə şahidliyi təsdiqlənər. Və belə bir əzəmətli kitab və onun tilavəti bu ayda çox mühümdür. Bu ayda Allah Teala bu Ramazan ayında Şəhru Ramazan Əlləzi unzilə fihil Qur'an. Ramazan ayı elə bir aydır ki, Allah o ayda Qur'anı nazil edib. Yəni, bu bir ay Qur'anla bizim ünsiyyətimizi düzəldir. Qur'anla ünsiyyətimiz düzələndə artıq Qur'anın bizə təqdim elədiyi Allah olacaq. Qur'anın bizə təqdim elədiyi həqiqi kimlik olacaq. Paklıq, təharət. Quran təlim tərbiyəsi ilə məşğul olan saadətə çatacaq. Allahı öz həyatında hiss eləyəcək. Ona görə, əziz möminlər, bu Ramazan ayında çalışağın Qur'ana, Quran oxumağa və ayələrinin üzərində təfəkkür eləməyə, əməl eləməyə daha çox səy eləyək. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl əzimil əzəm və əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ya Rahman, ya Rahim, ya muqallibəl qulub, səbbit qulubənə alə dinik. İlahi, günahlarımızın üstündən əfvi qələmi çəkinən. Allah, sənə uzadılan əllərin naümid sinəmizə qaytarma ginən. Allah, bizi bağışlamamış tövbəsiz qəbir evinə aparma ginən. Allah, aqibətimizi xeyirlə xətm et ginən. Allah, dünyasını dəyişən əzizlərimizə bu Ramazan ayının feyzindən, rəhmətindən, bərəkətindən əta et ginən. Allah, sənə and verirəm, öz izzətinə, cəlalına bu Ramazan ayında bu vətəni, bu xalqı əmin amanlıqda saxla ginən. İlahi, xalqımızı Əhl-i Beytdən ayrı salma ginən. Allah, bizə bu dünyada Əhl-i Beytin ziyarətini, axirətdə şəfaətlərini nəsib elə. Allah, sənə and verirəm, izzətinə, cəlalına, ilahi, izzətimizi əlimizdən alma. Allah, sənə and verirəm, izzətinə, cəlalına, ilahi, evsizləri evlə onların ehtiyacını ödə. İlahi, fəqirləri öz geniş rizqinlə əhatə elə. İlahi, sənə and verirəm, öz Allahlığın hörmətinə, bütün xəstələrə acil şəfa, kəramət etkinən. Övladı olmayanlara sağlam, salih övladlar nəsib etkinən. Allah, sənə and verirəm, izzətinə, cəlalına, İmam-ı zamanını bizdən razı elə. Onu görməyi bizə nəsib elə. O Həzrətin zuhurun təcil etkinən. Və sallallahu ala seyyidina Muhammed və aleyhi tahirin.